Salam, hər birinizi xoş gördük. Sizinlə mən Müzəffər İsmailov. 2014-cü ildən foto işinə məşğul olam. Bugün istədim ki, demək olar ki, hər birinizin getdiyi, gördüyü bir məkandan insanların isti ürəkləri olan bazı körpələrin fotolarını çəkim və sizinlə bölüşüm. İlk öncə çəkiliş üçün icazə verən hər bir ailəyə səmim qəlbdən təşəkkürlər. Bəzi fotolarda təsadüfi kadrla çəkdiyim üçün yaxınlaşıb icazə almağa imkan olmadı. Buna görə də fotoları paylaşılan balacaların valideynləri üzürlü sayısınlar həqiqətən. Məqsədim bu balaca şirinlər sayəsində bir anlıq belə olsa üzünüzdə təbəssüm yaratmaqdır. İndi isə keçək fotolara. Bu balaca şirin qızımız həqiqətən çox pozitiv, çox şən idi. Necə deyirlər, gülüşü dünyalara deyər. Əvvəl-əvvəl mənə biraz utancaq-utancaq baxan bu balaca isə sonra nə yalan deyim, çox gözəl pozlar verdi maşallah. Uzaqdan hər kəsə gəl-gəl deyən bu balacamızın adı isə Mirajdır. Soskasından tutmuş göstərinə qədər adamı uzaqdan özünə cəlb edirdi sanki. Fotoları da ona görə də çox gözəl çıxıb. Yəqin ki, bunu özünüz qiymət verərsiniz fotoları qisminə. Asıl ən mənə sikayiş edərdən birisidir ki, yoxa üzərinə bu qədər reklam qoyublar. Bazı qızın rəqsi demoloji günümü yaxşı mənada çox dəyişdi. Təsəvvür edin ki, hər şeydən yorulmuşam, artıq getmək istəyirdim, çəkilişi dayandırıb. Qızın rəqsini gördüm, tamam, yenidən çəkmək həvəsi oyandı. Fotogenik balacamızın gülümsəməsi həqiqətən ləzzət elədir. Uşaq sanki foto çəkdirmək üçün yaranı desəm, yəqin ki, yanılmaram. Növbəti təsadüfü çəkilən kadrım idi. Balaca kameranı görüb elə maraqlı pozla verdi ki, yan keçməyi əldə deyildi. İnşallah valideynlər bu gözəl fotoları xəbərsiz çəkdiyim üçün narazı olmazlar. Bazı yaraşıqlı oğlanlarımız əvvəl-əvvəl utanırlar olmana, amma sonra ən gözəl kadrlar dansındı. Şirin yatırdı ki, gəl görəsən. Dedim, yatmağına mani olmayayım, amma iki kadr götürməliydim bitli. Bu qızımızı da artıq storyda paylaşdığım üçün məni izləyənlər görüb, görməyənlər üçün də fotolar hər şeyi deyir. Təsadüfü çəkilən kadrlar da çox gözəl olduğu üçün mütləq qarşıma çıxan balacaların maraqlı anlarını sizlə bölüşməliyim. Məni izləmək demişəm, Instagram, YouTube, həm də TikTok üzərindən məni izləyərək dəstək ola bilərsiniz. Məqsədim zaten problemlərin çox olduğu dünyada sizə gözəl fotolarla bir anlıq belə olsa pozitiv enerji ötürməkdir. İzləməyi, daha çox insana çatması üçün bəyənib, rəy yazıb, paylaşaraq dəstək olmağı unutmayın. Hər birinizə səmim qəlbdən təşəkkürlər.